Universitetin bağlanması Gənclər Fondunun səlahiyyətində deyil. Yəni, mən bilmirəm, ondan bağlı yaxşı olar ki, müvafiq strukturlara müraciət eləsinlər. Amma mən hesab eləməzdim ki, ABU-nun bütün tələbələri bugün işsizdir. Mən deməzdim ki, ABU-nun bütün tələbələri işsizdir. Onlar arasında yəni, kifayət qədər bacarıqlı, bilikli gənclər var ki, onlar bir çox dövlət qurumlarında, özəl şirkətlərdə çalışırlar. Sadəcə olaraq yaxşı olar ki, gənc özü biraz özlərində çalışsın, xarici dil biliklərini yəni, əldə etsin, müəyyən başqa digər bilikləri əldə etsin. O şirkətlərdə bugün heç kimdən diplom soruşulmur. Yəni insandan onun bacarıqları soruşulur. Yəni onun daha çox bacarıqları lazımdır, nəinki onun göstərdiyi diplom. Məli gəlir, gənc biraz üzərində daha çox çalışmalıdır ki, istənilən işi əldə ediblər. Yəni, diplom əsas önəm daşımır, mən belə deyərdim.